Amma üz dərimdə heç vaxt, amma baxımlar olub. Baxımlar etdirmişəm, həmişə elə etdirirəm. Yəni ki, deyim mezayo, mən ən çox sevdiyim, onu da deyim, bu Venadan alırlar, plazma lifting. Hə, onu elətdirmişəm. Öz qanımdan üzümə vitaminlər, özüm üzümə baxımlar. Mən gecə gündüz evə girdim, makiyaj pozulmalıdır. Bəzən mənə deyirlər, üzümün dərisinə çox az çəkirəm. Dərim özü şəffafdır, qollarımdan görürsüz. Yəni şəffafdır, hə. Gözümə, dodağımı sevirəm çəkməyi. Xaricə gedəndə heç nə, heç bir şey gözümə də çəkmirəm. Sonra nə deyim? Hə, amma üzlərimdəki bayaqları kamera arxasında göstərdim. Hər yerimdən. Yo, da indi bunu görürlər də, bilirlər. Amma fikrim var. İndi eşidəcəkləriniz isə sizə təəccüblü gəlməsin. Milyonların sevimlisi lazım olacağı təqdirdə plastik əməliyyat keçirəcəyini də gizli saxlamadı. Kameraları bunu ekskluziv Mələkə Əsədova bizə göstərir. Bax, Bu daha gözəllik. heç nə.